Bu çox ciddi mövzudur. Bəli, ötən gün erməni tərəfi Azərbaycanın saxladığı terrorçularla bağlı dezinformasiya yayıb. Əvvəla, nəzərə almaq lazımdır ki, aprelin 8-də cənab prezident Rusiya baş prokurorunu qəbul edib. Ehtimal edirəm ki, görüşdə terrorçularla bağlı məsələ müzakirə olunub. Şübhəsiz ki, Azərbaycan və Rusiya prezidentləri arasındakı telefon danışıqları zamanı da bu mövzuya toxunulub. Elə Paşinyan da Putinlə görüşdə bu məsələni media qarşısında qaldırır. Ancaq Azərbaycan prezidentinin və dövlətinin fikri qətidir. Xarici İşlər Naziri Ceyhun Bayramovun bəyanatında açıq göstərilir ki, 10 noyabrda müharibə dayandırıldıqdan sonra Azərbaycan ərazilərinə keçən və həbs edilən şəxslər ancaq terrorçu və təxribatçı ola bilər. Bu məsələ bağlanıb, dövlətin qətiyyətli mövqeyi ortadadır. Kanal 13 xəbər verir ki, bu fikirləri Telegraf.com-a Milli Məclisin deputatı Tahir Kərimli deyib. Sülhməramlı kontingentin komandanı Rüstəm Muradovun İrəvan hakimiyyətini təxribatçı adlandırılmasına diqqət çəkən millət vəkili bildirib ki, Azərbaycan və Rusiya arasında ciddi danışıqlar gedib. Bu danışıqlar şübhəsiz ki, 10 noyabr sazişinin yerinə yetirilməsi Azərbaycanın öz suveren ərazilərində hakimiyyətinin bərpa olunması ilə bağlıdır. Laçın dəhlizi, Xan kəndi, digər ərazilərlə bağlı Azərbaycanın mövqeyi qətidir. Məndə olan məlumata görə razılıq var ki, Xan kəndində Azərbaycanlı icmanın ofisi olsun, yəni tədricən köçürülmə prosesinə start verilsin və sülhməramlı missiyada həqiqətən sülh yaradmaqla məşğul olsun. Sual olunur, Xan kəndidə əgər ancaq ermənilər varsa, o zaman Muradovun rəhbərlik etdiyi kontingent kimlər arasında sülh yaradır? Axı orada Azərbaycan icması yoxdur. Sülh yaratmaq, təmin etmək üçün ora Azərbaycanlılar köçürülməlidir, hansı ki onlar Xan kəndində yaşamış şəxslərdir. Deputat qeyd edib ki, General Rüstəm Muradovun Bakıya gəlişi zamanı mümkündür ki, Azərbaycan tərəfindən saxlanılan terrorçuların məsələsi müzakirə edilib. Ancaq ən əsası Rusiya və Azərbaycan arasında əldə edilən yüksək səviyyəli razılaşmadır. Yəni, sülh yaratma qüvvələri Azərbaycanın suveren ərazilərində özlərini necə aparmalıdır? Əlbəttə, Azərbaycan suverenliyinə uyğun şəkildə, dövlət suverenliyimizə xələl gətirmədən, Ermənistanda revanşist qüvvələri həvəsləndirmədən aparmalıdırlar. Bəli, belə danışıqlar gedir və bu çox yaxşı haldır. İkincisi, çox müsbət haldır ki, Rüstəm Muradov Ermənistan rəhbərliyindəki müəyyən qüvvələri açıq təxribatçılıqda günahlandırıb. Bu, həqiqətən müsbət haldır. Bəli, Muradovu daima erməni pərəst kimi qələmə veriblər. Məncə, onun özü də artıq ermənilərdən bezib. Özü də erməni yalanından, erməni təxribatından bezib. Ona görə də birbaşa erməni hökumətini təxribatçılıqda ittiham edib. Məncə, bir qədər səbir nümayiş etdirməliyik. Hər şey Azərbaycanın xeyrinə inkişaf edəcək. Biz hərbi uğur qazanmışıq. Orada dövlət suverenliyimizi diplomatik danışıqlar yolu ilə təmin edəcəyik. Dövlət bu istiqamətdə işləyir deyə deputat əlavə edib.